Bibi oğlum, dayı oğlum, əm oğlum əksəriyyəti hərbiçidir. Yəni bizim qəsəbəmizdə, Qıvraq qəsəbəsində elə bir ailə yoxdur ki, orada hərbiçi olmasın. Əgər təminat çatışmazsa, təminat vaxtında yerinə yetirməzsə, müharibənin taleyi kəskin şəkildə dəyişər. Biz əlbəyaxa girərək düşməni məhv etmək qabiliyyətində idik və o həvəsdə idik. Və bunu da həqiqətən göstərdik, Şuşa döyüşləri olsun. Füzuli rayonu, Füzuli şəhərinin özündə 27 ildir ki, əsirlikdə olan bir neçə şəxs əsirlikdən xilas edilmişdi. Kim deyərdi ki, qardaşım 27 il bundan əvvəl əsirliyə düşmüş digər yoldaşlarımızın, qardaşlarımızın xilas edəcək, onların azadlığı üçün, əsirlikdən xilası üçün öz canlarını verəcək. Qardaşıma sözüm, ürəyimdə düşüncəm oldu ki, intiqamın alınmamış, vətən torpaqları azad olunmamış məzarına qayıtmayacağım. Və bizə qismət oldu ki, torpaqlarımız da azad oldu, intiqamı da alınaraq mən 2-ci fəxri xiyabana qayıtdım və qardaşıma müjdəni verdim. Bu 1996-cı ilin 1 aprel tarixində Kəngərli rayon Qıvraq qəsəbəsində andan olmuşam. Ailədə iki qardaş, bir bacıyıq. Uşaqlığım Qıvraq qəsəbəsində keçib, orta məktəbi orada bitirmişəm. 11-ci sinifə qədər orada oxumuşam. Daha sonra Naxçıvan Dövlət Universitetinin Dövlət və Bələdiyyə İdarəetməsi ixtisasına daxil olmuşam. Həmin ixtisası bitirib hərbi xidmətə yollanmışam. Hərbi xidmətimi xüsusi təyinatlı qüvvələrdə əsgəri kimi keçirmişəm, kəşfiyyatçı snayper olmuşam. Bir çox yarışlara qatılmışam və yarışlarda müəyyən birinci yer və digər yerlərə layiq görülmüşəm. Hərbi xidmətimi başa vurduqdan sonra Bakı şəhərinə yollamışam və Dövlət Sərhəd Xidmətinin aparatına işləmək üçün müraciət etmişəm. Qıvraq qəsəbəsində təqribi Səfəvilər dövründən bəri var olan bir hərbi hissə var ki, hal-hazırda öz varlığını davam elətdirir. Evimiz də hərbi hissənin yaxınındaydı. Hərbi hissədin səsini oyanırdıq, əsgərlərin mahnı oxumağına, səhər qalq komandasına, axşamlar əsgərlərin mahnı oxuyaraq marşla yatmağa getməsinə, hamısına alışmışdıq, gözümüz açandan onu görürdük. Qardaşım məndən əvvəl daxil olmuşdu hərbiyə, onun daha çox marağı var idi. Heydər Əliyev adına Naxçıvan hərbi liseyini daxil olmuşdu, oranı bitirdi, ondan sonra Ali Hərbi Məktəbi daxil oldu və oranı qızıl medalla bitirmişdi. Bibi oğlum, dayı oğlum, əm oğlum əksəriyyəti hərbiçidir. Yəni bizim qəsəbəmizdə, Qıvraq qəsəbəsində elə bir ailə yoxdur ki, orada hərbiçi olmasın. Bəzi ailələr var ki, 3 övladı var, 3-ü də hərbiçidir. 2 övladı var, 2-si də hərbiçidir. Əksər ailələr var ki, onların ailəsində 2 şəhid var, 1 şəhid, 1 qazi var, 2 qazi var. Öz tanışlarımız, yaxınlarımız, qonşularımız, hamısında buna rast gəlirik. Elə bir xüsusiyyət yoxdur ki, müharibə olandan geri qala. Uzun illərdir ki, bu bizim qanımızda, damarımızda dolaşan bir şeydir ki, vətən torpaqlarının azad olunmasında iştirak eləyək. Bayrağımızın dalğalandığı hər bir torpaq bizim üçün, hər bir nöqtə bizim üçün vətən idi. Füzuli işğal altındaydı və xidmət etdiyim yerdə Füzulidən işğal altındakı torpaqlardan çox az bir məsafədə yerləşirdi. Yenicə aprel döyüşlərindən sonra azad olunmuş Lələtəpə yaxınlığındaydı və xidmət elədiyim yerdə hər gün oranı mən görürdüm, Lələtəpəni. Onu görmək bir çox hisslər yaradırdı bizdə ki, həmin bir neçə il bundan əvvəl həmin torpaqlarda çoxlu şəhidlərimiz oldu. Qazilərimiz oldu və biz də arzulurduq, mən də arzulurdum, iş yoldaşlarım da, qardaşım da arzusundaydı ki, həm bu torpaqların azad olunmasında iştirak eləyək. İyul hadisələri baş verdi, İyul hadisələrində bizə göstərdi ki, artıq vaxt yetişibdir, vaxt çatıbdır və orada şəhid olan
cənab general və digər yoldaşları gördükcə bizim içimizdə o nifrət hissi daha da böyümüşdü və biz tam hazır idik ki, döyüşə girək. Düşməndən sadəcə bir qığılcım gözləyirdik. Füzuli rayon Horadiz qəsəbəsində mən xidmət edirdim. Elə döyüşə giriş ərəfəsində həmin hərbi hissədən oldu. Əsas fəaliyyətim döyüşdə təminatçı kimi xidmət etmək idi. Döyüşçü yoldaşlarımıza, işğaldan azad edilmiş rayonlarımıza, kəndlərimizə, qəsəbələrimizə və digər sərhəd qoşunlarının zastavalarına ilk dövrlərdə həmin zastavalarda elə bir təminat yox idi. Və azad olunduqca biz həmin zastavalara, həmin regionlara, rayonlara öz döyüşçülərimizi yerləşdirdik, sərhədçilərimizi yerləşdirdik, əskərləri yerləşdirdik. Bu dövr ərzində onların təminatı ilə daha çox məşğul olurduq. Onların soyuq dövrünə təsadüf etdiyini görə onlara odun daşınması, ərzaq daşınması, silah və texnikanın daşınması üçün səfərbər olurduq. Təminatda həm ərzaqdır, həm geyim keçimdir, həm silah sursatdır. Bunun yanında sudur, ərzaqa daxildir. Geyimdir, isti alt paltarlarıdır, ayaqqabıdır. Bütün bunlar daxildir təminata. Döyüş mövqeyində, müharibə dövründə ən çox ehtiyac duyulan tələbatımız o idi ki, silah sursat ən birinci növbədə vacib idi, ikinci növbədə isə ərzaq vacib idi, su və ərzaq vacib idi ki, hərbi qulluqçular hərəkət davam elətdirə bilsinlər. Çünki aclığa dözüm nə qədər olsa da, susuzluğa dözüm o qədər də mümkün deyil. Müharibə başladığı gündən bitdiyi günə qədər mən hərbi yerdə, həm hərbi hissədə xidmət etmişəm. O müddət ərzində dəfələrlə olub ki, azad olmuş torpaqlarımıza getmişəm, həmin yerlərdə qalmışam. Günlərlə Cəbrayıl şəhərində, Cəbrayıl rayonun bəzi qəsəbələrində, Füzuli rayonun bəzi qəsəbələrində xüsusi obyektlərin və digər azad olunmuş yerlərin mühafizəsində iştirak etmişəm, mühafizəsini təşkil etmişəm. Bəzi günlər olub ki, Mincivan qəsəbəsində olsun, Marallı kəndində olsun, Sultanlı kəndində, həmçinin Ağbənd qəsəbəsində və Bartaz yüksəkliyi yaxında bizim zastavamız vardı orada və mən təminat aparmışam. Ən çox yadımda qalan ən böyük xatirəm odur ki, Mincivan qəsəbəsində olduğum dövrdə noyabrın 8-ci gününə təsadüf eləyir ki, mən həmin günü artıq Şuşanın azad olunduğunu şahid oldum. O gecə bizim üçün unudulmaz bir gecə idi ki, yəni onun sevinci bizə bəs eləyirdi, ömür boyu da bəs eləyəcək. Horadiz qəsəbəsi top atəşləri, davamlı top atəşlərindən tutulurdu. Onlardan bir neçəsi bizim xidmət etdiyimiz yerə tuş gəlmişdi ki, onun düşdüyü yerdən 5 dəqiqə əvvəl olardı ki, mən həmin yerdən keçmişdim. Və düşdüyü yerdə bir neçə yaralımız, 2 şəhidimiz oldu və düşdüyü yer necə böyük dağıntıya malik olduğum, mən orada şahidi oldum. O an başa düşdüm. Ondan sonra da bir neçə dəfə top atəşinə məruz qaldıq. Çox yaxına düşməsi də digərləri 100 metr, 200 metr məsafədə ətrafımıza mərmilərin düşdüyünü xatırlayıram. Bir neçəsi düşərək partlamamışdı yaxınlıqda. Xidmət etdiyim hərbi hissənin zabiti, giziri işində peşəkar idilər. Sadəcə yaralılar var. 2 yaralı verərəkdən biz döyüşü bitirə bilmişdik. Lakin zabit yoldaşlarımızdan başlı etdat nəsibli nəsib var idi. Naxçıvan şəhər sakini idi. O da müharibədən sonra Şərəfədə təminat apararkən minaya düşərək şəhid olmuşdu. Təminat elə bir şeydi ki, döyüş qüvvəsi bir gün, iki gün, maksimum 3 gün dözə bilər. Əgər təminat gəlməzsə, necə deyərlər, bir avtomatın 30 patronu olar, sizə təmin edirlər 120 ədəd. Əgər təminatınız olmazsa, 120 ədəd patronu atmaq bir neçə dəqiqə çəkər. Lakin bizim istər təminatçılarımız olsun, istər arxa təminatda xidmət edən əskərlərimiz, zabitlərimiz bu şeyə imkan vermədilər. Daim təminat dayanmadan döyüş getdi ərəfədə, başımıza güllə yağdığı yerdə, top mərmisi yağdığı yerdə təminat dayanmadı. Hərbiçi yoldaşım var, Cizir Babayev Samir. Mən onun bir neçə dəfə mühasirəyə düşdüyünü gördüm. O, su daşıyırdı daha çox mövqələrimizə. Füzuli rayonunda Ağbənd qəsəbəsində 2 dəfə mühasirəyə düşməsinə baxmayaraq, o şəxs dayanmadan sadəcə ərzaq daşıyırdı, su daşıyırdı. Və onun cəsarətinə mən heyran qalmışdım orada. Həqiqətən bu insanda qorxu deyilən şey yox idi. Daim çalışırdı ki, gecə olmasına baxmayaraq, gündüz olmasına baxmayaraq, hava soyuq, isti fərqi yox idi onun üçün. Həmişə daim çalışırdı ki, təminatı vaxtında yerinə çatdırsın. Təminatın gecikdiyi vaxtlar var idi.
necə olurdu? Bəzi mövqelərimiz mühasirəyə düşürdü, mövqelərimiz, döyüşçülərimiz mühasirəyə düşdüyü ərəfələr baş vermişdi. Füzuli rayonunu keçdi, Cəbrayıl rayonunda bir neçə dəfə mühasirəyə düşmüşdü. Bir gün, iki gün ərzində həmin yerdə mühasirədə olduqları ərəfələr olur ki, təminat çatdıra bilməmişdi. Amma təminat arxada gözləmirdi, mühasirəyə düşdüyü yerdə gözləyirdi. Füzuli rayonunun xidmətdən hərbiçiləri orada böyük bir rəşadət göstərmişdi. İstəyirəm, bu haqda danışam. Bölüklər var idi, üç bölüyümüz var idi Çevik Hərəkət dəstəsində, Çevik bölüklərində. Birinci bölük, xəbər gəlmiş ki, birinci bölük Zəncilan rayonunda mühasirəyə düşüb. Bunu eşitdikdə digər bölüyün zabitləri, bölük komandirləri bir neçə dəqiqə belə gözləmədilər. Düşünmədilər ki, həmin yerdə mühasirədə bunlar da düşə bilərlər, vurula bilərlər. Ani momentdə həmin yerə getmişdilər və mühasirədən digər yoldaşlarımızı çıxartmışdılar. Həqiqətən çox böyük bir rəşadət göstəricisidir ki, bir neçə bölüklər elə də böyük deyildi, amma ki, silahı da elə də böyük deyil, amma ki, buna baxmayaraq o cəsarəti göstərmək çox böyük bir fəxirdir bizim üçün ki, öz yoldaşlarımızı mühasirədən çıxartmışdılar. Əgər təminat çatışmazsa, təminat vaxtında yerinə yetirməzsə, müharibənin taleyi kəskin şəkildə dəyişər. Bu dəyişmə elə bir hadisədir ki, yəni günlər çəkməz, saatlar çəkər ki, bir neçə saatin ərzində qüvvələrimiz, döyüşçülərimiz bir neçə saatin ərzində hamısını öldürülə bilərlər. Döyüşün necə deyirlər, istiqamətin dəyişən şeylərdən biri odur ki, bizim başqa texnikalardan, fərqli taktikalardan istifadə etməyimiz oldu. Əgər taktikalardan istifadə etməsəydik belə, texnikamız olmasaydı belə, bizə ta əvvəldən öyrədilən, biz hərbi qulluqçuda ta əvvəldən öyrədilən belə bir şey var ki, vəziyyət gərginləşəndə və çətinləşəndə bir əskərin ən böyük texnikası, ən böyük gücü onun nə texnikasıdır, nə silahıdır, nə başqa bir şeydir. Sadəcə o əskərin özüdür, sadəcə o ürəkdir. Və bizim hərbi qulluqçularımızda, əskərlərimizdə o ürək var idi ki, əskər şəhid Dövlətzadə Cəbrayıl kimi heç bir texnika, heç nəyimiz olmasa belə biz əlbəyaxa girərək düşməni məhv etmək qabiliyyətində idik və o həvəsdə idik. Və bunu da həqiqətən göstərdik, Şuşa döyüşləri olsun və digər regiondan azad olunmasında bunun şahidi olduq. Düşmənlə rastlaşmağım hərbi əsrlə baş vermiş ki, erməni əsri bir dəfə gətirmişdik hərbi hissəmizə, sadəcə orada rastlaşmışdım. Ondan əlavə bizdə əsasən qənimətlər gətirilən hərbi silah sursat kimi texnikalardır, sursatlardır, bunlar gəlirdi ki, biz onları toplayıb göndərirdik mərkəzə. Hərbi qənimətlərimizin sayı hesabı yox idi, mən bunu sizə deyim ki, yəni hər gün gəlirdi, hər gün qənimət, düşmənin ələ keçdiyimiz silah sursatı, texnikası. İlk dəfə bunların texnikasını gətirəndə həm sevinmişdik, həm də çox gülməli gəlirdi ki, bizə artıq düşmənin uzun illərdir qurduqları, həm istehkamları bir neçə gün içində biz İldirim sürəti ilə keçmişdik və onların texnikası artıq bizim əlimizdə idi. Bu, bizdə çox böyük ruhi yüksəkliyi yaratmışdı və onların əldə keçdiyi texnikaları biz toplayıb Bakıya göndərəndə və hal-hazırda Vətən Müharibəsi muzeyin yaradılmasında, hansı ki, həmin əldə etdiyimiz texnikalar, əldə keçirdiyimiz texnikası ilə sursat vasitəsilə açılıb, onların qurulmasında iştirak etmək bizə böyük sevincdir, bizim üçün bir xoşbəxtlikdir. Azərbaycan xalqının yardımı dayanmadan hər gün gəlirdi, hər gün, axşam maşınlarla, bizim öz texnikalarımızla yardımla çatdırılırdı. Füzuli qəsəbəsindən mən bir dəfə çıxanda, qardaşımı Bakı şəhərinə aparanda, Füzuli rayonun girəcəyində mən xalqı gördüm. İnsanlar Füzuli rayonun girəcəyinə icazə verilmirdi keçməyə. Amma yolun sağı, solu, mən insanları orada gördüm ilk dəfə ki, insanlar gəlib maşınlarla, çadır qurublar. Minlərlə insan sizə deyim ki, həmin yerdə çadır quraraq, orada məskunlaşaraq öz ordumuza dəstəyin göstərirdi, yardımları gətirirdilər. Avtomobilin bir dəfə durmağı bizə bəs idi ki, o içinə doldururdular ərzaqla, təminatla, meyvə ilə, lazım olan hər şeylə təmin edirdilər. O birlik, o həqiqətən ruh yüksəkliyi yaradırdı. Və bu döyüş ərəfəsində mənə ən çox təsir edən şeylərdən biri əskərə məktublar idi ki, İki balaca qızımızın məktubu bizə çatmışdı. Adı səfər əmrəmsə Aysun idi. Əskər qardaşlarımız, bəs siz bizim qəhrəmanımızsınız, sizə çox güvənirik, torpaqlarımızı azad etməmiş qayıtmayın kimi sözləri var idi və sizi heç vaxt unutmayacağımız sözləri var idi. Uzun müddət ərzində o məktub mənə oktyabrın sonlarında çatmışdı, lakin çox böyük ruh yüksəkliyi yaratmışdı.
Füzuli rayonunda günorta saatları idi, səfərlərimizə yadında qalan bizim zastavamız var idi düşmən işğalı altında olan. Günorta saatları artıq bizə xəbər gəldi ki, zastavamız işğaldan azad olunub və zastavamızdan müqabil və ondan paralel olaraq onun yanından keçən kəndlərimiz var idi. Həmin kəndlərin işğaldan azad olunması böyük sevinclə qarşılamışdıq. Digər həbsi yoldaşlarımızla, əsgərlərimizlə yanımızda olanı böyük sevinclə qarşılamışdıq və hər an hazırlaşdıq ki, və hazırdıq ki, və işğaldan azad edilmiş zastavalarımızı və digər kəndlərimizi gedib görmək, oraları yenidən öz xidmətimizi oradan təşkil etmək üçün xidmətimizi təşkil etməyin həvəsində idi oraları. Ən böyük gurur hissimi Cəbrayıl şəhərində mən yaşadım və Ağbənd qəsəbəsində yaşadım. Cəbrayıl şəhərini işğaldan azad etdiyimiz vaxt, qısa bir müddət sonra mən həmin hərbi hissəyə getmişdim ki, ermənilərdən qalan ermənilərin daha doğrusu böyük bir hərbi hissə yaratmışdılar orada. O hərbi hissəni azad etməyimiz böyük bir gurur mənbəyi idi və Ağbənd qəsəbəsinin azad edilməsi böyük bir gurur mənbəyi idi. Çünki Ağbənd qəsəbəsi uzun müddət mühasirə altında qaldı və düşmənə yaxın bir zona olduğuna görə daim atəş mövqeyində idi. Düşmən mövqeləri hündürdə idi. Ağbənd qəsəbə bizim mövqelərimiz aşağıda olduğu vaxt çox böyük təsirli idi oranın işğaldan azad olunmağı və orada olduğum müddətdə artıq öz torpaqlarımızın tamamilə işğaldan azad edildiyini görmək və düşmən torpaqların bir addımlığında dayanmaq böyük gürüşüsü yaradırdı və hiss edirdi ki, bundan sonra da hər hansı bir düşməndən gələn hücumun qarşısını almağa biz hazır idik və həqiqətən də qısa bir müddətdən sonra onlardan hücumlar oldu, lakin biz onların hamısını mətanətlə dəf etdik. Füzuli şəhərinin özündə 27 ildir ki, əsirlikdə olan bir neçə şəxs əsirlikdən xilas edilmişdi və onlardan biri mənim iş yoldaşımın dayısı idi ki, o bizə danışırdı. 27 ildir əsirlikdə olan bir şəxs idi. Qardaşım şəhid olduqda 27 yaşı var idi. Mən o an düşündüm ki, bəs 27 il bundan əvvəl doğulan qardaşlarımız, mənim qardaşım müqabilində digər qardaşlarımız kim deyərdi ki, 27 il bundan əvvəl əsirliyə düşmüş digər yoldaşlarımızın, qardaşlarımızın xilas edəcək və onların sağlığı, onların azadlığı üçün, əsirlikdən xilası üçün öz canlarını verəcək. Nəinki yüzlərlə, 1 milyona yaxın bizim qaçqınımız və köçkünümüz var idi ki, məcburi yerləşmişdilər Bakı şəhərinə, digər rayonlarımıza, istər Füzuli rayon ətrafına. Onlarla dəfələrlə rastlaşmışdıq. İstər burada xidmət edənlərimiz olsun, istər Bakıda, istər digər regionlarda. Onlar rastlaşdıqca həmişə onların dilindən qaçqın düşdükləri torpaqlarına qayıtmaq hissləri var idi. Həmişə o niskil onların qəlbində idi ki, bu niskili duyduqca bizim onları yaşadıqları yeri məcburi köçməyə, məcbur qaldıqları torpaqlarımızı azad etmək bizim üçün bir vəzifə kimi qarşımıza qoyulsun. Və bu bizə bəs idi onlarını görmək, onları öyle görmək. Sentyabrın əvvəlləri idi səhv eləmirəmsə, Bakıya getmişdim bir neçə günlük ezamiyyət üçün. Bir həmin günü qardaşımla görüşdüm. Qardaşım da heç nə demədik bir-birimizə. Sadəcə görüşdük, salamlaşdıq, çanda sağollaşdıq. Həmin gündən sonra bir daha qardaşımı görə bilmədim. Telefon danışıqlarımız çox az-az olurdu. Müharibə başladıqdan sonra isə ümumiyyətlə telefon danışığımız olmadı. Müharibə başladıqdan sonra bir ara xəbərini eşitdim ki, Kəlbəcər rayonundadır. Ondan sonra da xəbər ala bilmədim. Bir zaman gəldi çatdı ki, sentyabrın axırları, oktyabr ayının əvvəlləri idi. Xəbər gəldi ki, Füzulidədir. Mən olduğum xidmət etdiyim yerə yaxın bir mövqədə yerləşir. Getmək istədim, biraz gec oldu, getdim onun olduğu yerə, amma mən getişdikcə artıq oradan çıxmışdılar. İrəliyə doğru hərəkət etmişdilər. Füzuli rayonunun bəzi regionları, bəzi kəndləri işğaldan azad edildiyinə görə və xüsusi təyinatda həmişə bir yerdə dayanmadığına görə irəliyə doğru hərəkət etmişdilər. Bir müddətdən sonra qardaşımın xəbərini Cəbrayıl rayonunda aldım, Cəbrayıl şəhərində. Tali elə bir gətmişdi, mən də elə həmin yerə yolum düşmüşdü. Cəbrayıl rayonuna getdim, yenə xidmət etdiyi yerə getdim, qaldıqları yerə. İş yoldaşları çıxdı qarşıma, bəs dedilər ki, bir gün olar ki, gedibdi buradan. Səhər gedib, axşam mən həmin yerə getmişəm, yenə görüşmək qismət olmadı. Müharibənin getdiyi ərəfələrdə əlaqə saxlaya bilmədi, çünki həmin zona, necə deyirlər, rabitə əlaqələr kəsilmişdi, telefonlardan əlaqə saxlamaq mümkün deyildi. Həmçinin əlaqə saxlamaq da təhlükəli idi. Biz özümüz də diqqət edirdik o şeylərə ki, xidmət etdiyimiz yerlər aşkar olunmasın, düşmən bizim haqqımızda danışıqlarımızı tutmasın, əlaqələrimizi başa düşməsin, yerimizi aşkar eləməsin. Bunun üçün çalışırdıq bir çox hallarda. Və mənim qardaşımı son dəfə görüşüm oktyabrın 13-də
Füzuli diagnostikasında oldu, Füzuli şəhər xəstəxanasında xəbər gətirilmiş ki, bəs şəhidlərimiz var, görüb tanımaq lazımdır. Onun üçün getdim, orada qardaşımı axırıncı dəfə gördüm. Və onu oradan götürərək baş şəhərinə apardım. İkinci fəxri xiyabanda dəfn edilməsində iştirak etdim. Üç gün sonra yenidən qayıtdım öz hərbi hissəmizə. Qardaşıma sözüm, ürəyimdə düşüncəm oldu ki, intiqamın alınmamış, vətən torpaqları azad olunmamış məzarına qayıtmayacağım. Və bizə qismət oldu ki, torpaqlarımız da azad oldu, intiqamı da alınaraq mən bir daha şəhidlər xiyabanına, ikinci fəxri xiyabana qayıtdım və qardaşıma müjdəni verdim. Qardaşım şəhid olduqdan sonra ata yaşlı, ata anam olduğuna və tək olduqlarına görə müraciət etdim və Dövlət Sərhəd Xidməti tərəfindən nəzərə alındım və xidməti yerimi dəyişdirildi, Naxçıvan Əhalisində sərhəd diviziyasına gəldim. Bizim yanımızda olan və bura gələn bütün gənc əsgərlərlə mən həmişə bizim xidmətimiz əsasən sərhəddə olduğuna və həmin əsgərlər də sərhəddə apardığımıza görə həmişə bu barədə söhbətlərimiz olur. Və mən həmişə onlara izah edirəm ki, vətən sərhəddi, baxın bu bir xəttdən keçir ki, bu hal-hazırda bu xəttdəyik. Bu xətti bir addım belə biz buraxsaq, boş buraxsaq, düşmən qüvvələri hər daim çalışırlar ki, həm bizim boş qoyduğumuz bir addıma daxil olsunlar. Və həmin bir addımda biz mənim xidmət etməyim, istər Naxçıvan Əlahətə Sərhəd Diviziyasında, istər Horadiz Sərhəd Dəstəsində, sərhəd boyunca demək olar ki, bütün yerləri gəzmişəm, bütün yerlərdə, hər bir yerdə addım izin, ayaq izin vardır ki, xidmət etdiyim dövrdə həmin yerlərdə gəzmək çox böyük təsir bağışlayır insana. Çünki düşünəndə ki, bu torpaqların azad olunmağı, bu torpaqların qurulduğu tarix, dövlətimizin qurulduğu tarixdə həm bu xəttlər uğrunda böyük bir mübarizə gedibdir. İstənilən bizim bütün sərhədlərimizdə bizim şəhidlərimizin qanı vardı, adsız qəhrəmanlarımızın izi vardı, bilmədiyimiz onların məzarları vardı. Və hər keçdikdə mən həm özümə, həm də ki əsgərlərə bunu aşılayırdım və izah edirdim ki, İstənilən sərhəddimizin, sıfır nöqtəsində olan sərhəddimizin hər bir qarış torpağı bizim üçün müqəddəsdir. İnsan nə edirsə vətən üçün etməlidir. İstər hərbi xidməti olsun, istər mülki xidməti olsun, fərqi yoxdur, istər dövlətə qulluq olsun və yaxud başqa özəl sektor olsun. Xidmət elədiyi insan, işlədiyi hər bir yerdə çalışmalıdır ki, vətən üçün çalışsın. Mənim ən böyük məqsədim o idi ki, vətən torpaqları işğaldan azad edilsin və bu məqsədimizə çatdıq. Və bundan sonraki məqsədim Cənab Prezidentin Ali Baş Komandanın göstərişləri və bu göstərişlərin vətən üçün bütün göstərişlərini icra etmək, onları başa çatdırmaq, bu missiyanı, Azərbaycançılıq ideyasını davam etdirmək və hərbi xidmətin başa vurduqdan sonra da yenə də istənilən başqa mövqələrdən, başqa cəhətlərdən yenə də vətənə xidmət etməkdir. Qalib ordunun qalib zabiti olmaq əlbəttə çox böyük bir şərəfdir. Uzun illər uşaqlığımızdan bəri kitablarımızda gördüyümüz, qan yaddaş kimi gördüyümüz rayonlarımızın, əsirlikdə olan vətəndaşlarımızın, şəhid olmuş yoldaşlarımızın, dostlarımızın, onların intiqamını almaq, onların şəhid olduğu torpaqlarda olmaq, torpaqları işğaldan azad etmək böyük bir qürur hissidir bizim üçün. Və biz əminik ki, bundan sonra da hər hansı bir bütün təxribatların qarşısını almağa və Cənab Ali Baş Komandanın verdiyi bütün göstərişləri yerinə yetirməyə daim hazırıq və bunu daim icra edəcəyik.